Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev prospekti, Heydər Parkına 150 metr məsafə, 2.9 saylı məktəb və Heydər Əliyev prospekti mərkəzi yol. Qanuni 3 otaqlı mənzil təqdim edirəm. Yelçəkən bir mənzildir. Kupçalıdır. Belə bir geniş yataq otağı, yataq mebeli, yataq dəsti burada mebellər qalacaq bu otaqda. Videomuz axıran dinləyin ki, bütün məlumatlar videoda deyiləcək. Belə bir geniş yataq otağından ibarətdir və mənzilimiz yelçəkən mənzildir. 13 mərtəbəli binanın mənzilimiz yerləşir. Orta mərtəbəsində 126.5 kvadratdan ibarətdir. Mənzilimizin giriş hissəsini sizə təqdim edirəm. Belə bir geniş dəhlizi var, giriş qapısı, girişdən sağda şkaf yığılıb. Burada isə yerləşir ikinci yataq otağı. Burada da mebel dəsti qalacaq. Gördüyümüz kimi yelçəkəndir və burada yerləşir ikinci eyvanı. Qarşısı açıqlıqlı hər iki istiqamətdən geniş otaqlar. Demək olar ki, tam əşyalı satılır. Videonun axırına dinləyin ki, bütün məlumatlar videoda deyilir. Tam yaşayışlı binadan ibarətdir. Yunma otaqları ayrı-ayrılıqdadır. Binanın iki sürətli lifti, 24 saat mühafizə xidməti mövcuddur. Çox səliqəli bir mənzildir. Yelçəkən, qanuni 3 otaqlı bir mənzil. 126.5 kvadratdan ibarətdir. Burada isə qonaq otağımız yerləşir. Geniş belə bir qonaq otağı. Burada isə divan, kreslo və televizor çıxacaq. Bu otaqdan da eyvanına çıxışı var. Keçək isə mətbəxini də təqdim edim. Mənzilimizin ilkin qiyməti 195 min manatdan ibarətdir. Burada isə mətbəx yerləşir. Belə bir geniş mətbəx yerləşir. Buradan stol çıxacaq, paltar yuyan və xaladenik çıxacaq buradan. Və buradan da eyvanına çıxışı var. Kombi aparatı, qazın sayğacı yerləşir. Gördüyünüz kimi iki eyvandan ibarətdir. Əslində 3 eyvan. 3 eyvandan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Burada isə əlavə olaraq qladovkası var, şkaflar var, artıq əşyaları yığmaq üçün və əks istiqamətdən dəhlizini sizə göstərirəm.